Azərbaycanlı idmançı İslam Abbasov Yunan-Roma güləşi üzrə Fransa klublarının birinciliyində erməni təmsilçisinə qalib gəlib. İki çəki dərəcəsində görüş keçirən İslam, əvvəlcə 86 kilogramda erməni rəqibi Zaven Mikayelyan üzərində parlaq qələbə qazanıb. Rəqibinə göz açmağa imkan verməyən Abbasov 8-0 hesablı qələbəyə sevinib. Yarışın son görüşündə isə Azərbaycanlı idmançı Fransalı Marius Michonla münasibətlər aydınlığa gətirib. Qeyd edək ki, bu görüşə qədər İslamın üzvü olduğu Shildkin komandası Sarı Jimenez kollektivindən bir xal geridə idi. Təmsilçimizin Michonu 9-0 hesabı ilə məğlub etməsi Shildkin klubunun ümumən qələbə qazanmasına kömək edib. Bununla da Azərbaycanlı güləşçi komandasının qalibiyyətində əsas pay sahibi olub. Bu nəticədən sonra Shildkin komandası yarışın fəxri mükafatına yiyələnib.